Prezident İlham Əliyev vergi məcəlləsində dəyişikliklər edilməsi haqqında qanunu təsdiqləyib. Bu qanun əcnəblər və vətəndaşlığı olmayan şəxslərin Azərbaycanda aldığı istehsal yaxud kommersiya məqsədləri üçün nəzərdə tutulmayan mallara görə ödədiyi əlavə dəyər vergisinin ölkədən çıxarkən qaytarılmasını təsbit edir. Bununla da turizmin inkişafı məqsədi ilə beynəlxalq təcrübədə özünü sübut etmiş daha bir mexanizm tax-free sisteminin ölkədə rəsmən tətbiqinə başlanılıb. Ekspertlər hesab edir ki, tax-free-nin tətbiqi ölkəyə daha çox beynəlxalq və regional turist axını cəlb edəcək. Sistemin uğurlu tətbiqi nəticəsində əlavə dəyər vergisi üzrə büdcə daxil olmalarında yarana biləcək azalma pərakəndə ticarət sektorunda müşahidə olunacaq artmalar hesabına qısa müddət ərzində kompensasiya olunacaq və vergi bazasının genişlənməsinə şərait yaradacaq. Burada əsas məqsəd sırf turizm sektorunun və turizm və pərakəndə ticarət sektorunun genişləndirilməsi, istehsal sahəsinin stimullaşdırılması və bundan əlavə sırf bu sektor üzrə çalışan əhali arasında məşğulluğun artırılmasını nəzərdə tutur. Bu da öz növbəsində həm Azərbaycanın həm ticarət sektorunda, həm istehsal sektorunda, həm də gələn turistlərin sonradan investisiyaların cəlb edilməsi məsələsində öz töhfəsini verəcəkdir. Ekspert deyir ki, Azərbaycanda manatın devalvasiyası turistlər üçün ölkəmizdə qiymətləri əvvəlkinə nisbətən daha cəlb edici edib. Tax-free sisteminin tətbiqi ilə qiymətlərin xarici turistlər üçün daha da azalması turizm sektoruna əlavə dəstək verəcək. Tax-free turizmlə bağlı olan nəqliyyat, logistika, otel, əyləncə, ərzaq, içkilər, kənd təsərrüfatı turistlər üçün cəlb edici olacaq. Xalça, suvenir və geyim əşyaları kimi istehlak malları sektorlarının stimullaşdırılması deməkdir. Ümumiyyətlə, qlobal trendlər, yəni dünya ölkələri tərəfindən bu sistemin tətbiqi onu göstərir ki, turizm sektoru iqtisadiyyatı, turizm sektorundan iqtisadiyyatı töhfəsi getdikcə artmaqdadır. Bu mənada demək, ölkəmizdə tax-free sisteminin uğurlu tətbiqi alış-veriş həcminin artırılmasında da öz töhfəsini verəcəkdir və bu da öz növbəsində yeni iş yerlərinin açılmasıdır, kapital qoyuluşunun artmasıdır, gəlirlərin artmasıdır və vergi bazasının genişlənməsi kimi faktorları öz müsbət təsirini göstərəcəkdir. Avropa İttifaqına üzv dövlətlər böyük 20-lik ölkələrinin 70%-i, İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının üzvlərinin 90%-i, region ölkələrindən isə Türkiyə və Gürcüstan tax-free sistemini tətbiq edirlər. Bu sistemə görə xarici turistlərin ölkə ərazisində alınmış mallara görə ödədikləri istehlak vergiləri həmin mallar ölkə ərazisindən ixrac edilərkən onlara geri qaytarılır. Tax-free-nin tətbiqindən sonra yaşı 14-dən yuxarı olan əcnəblər və ya vətəndaşlığı olmayan şəxslər Azərbaycana səfər edərkən alış-veriş zamanı bu imkanlardan istifadə edəcək və ödədiyi məbləğin bir hissəsini geri ala biləcəklər. Bu sistemə əsasən xarici ölkə vətəndaşlarına səfər zamanı etdikləri alış-verişə görə ödədikləri əlavə dəyər vergisi geri qaytarılır. Yeni qüvvəyə minmiş qanun və fərman tax-free sisteminin elektronlaşdırılması, təhlükəsizliyin yüksək səviyyədə təmin olunması və sadələşdirilmiş prosedurların tətbiqi məqsədi ilə Vergilər Nazirliyi, Daxili İşlər Nazirliyi, Ədliyyə Nazirliyi, Dövlət Gömrük Komitəsi, Dövlət Miqrasiya Xidməti və Dövlət Sərhəd Xidməti birlikdə müvafiq işlər görəcəklər. Eyni zamanda Mədəniyyət və Turizm Nazirliyi, Vergilər Nazirliyi və Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə birlikdə tax-free sisteminin tətbiqi ilə bağlı təbliğat, təşviqat və məlumatlandırma tədbirlərini həyata keçirəcəklər. Tax-free sistemini yalnız əlavə dəyər vergisi ödəyicisi kimi qeydiyyatdan keçən mağazalar həyata keçirəcək. Bununla yanaşı həmin obyektlər pərakəndə ticarət fəaliyyəti ilə məşğul olmalı, təsərrüfat subyektində nəzarət kassa aparatı və post terminal qurulmalı, vergi məcəlləsi ilə müəyyən edilmiş vergilərlə bağlı dövlət büdcəsinə borcu və digər öhdəliyi olmamalıdır. Təsərrüfat subyektlərinin tax-free sisteminə qoşulması könüllü formada həyata keçirilməlidir. Əlavə dəyər vergisi ödəyicisi olan istənilən təsərrüfat subyekti bununla bağlı Vergilər Nazirliyi müraciət edə bilər. Müraciət üçün Nazirliyin rəsmi internet səhifəsində tax-free bölməsi də yaradılıb. Yunlar Əzizova, Seymur Quliyev, CBC. This means that as a non-European resident, you can claim back tax refund check from